Salam YouTube, Qrafon online'dır. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Videonu izlədiyiniz vaxt ərzində ekranın sağ yuxarı küncündə bu işarəyə daxil olmaqla bizim səs vermələrimizdə iştirak edə bilərsiniz. Getdik. Bugünkü buraxılışımız zəngin olacaq. Bu videomuza hər zaman özünün tıspağa kimi bazarda gedişi ilə məşhur olan Motorola şirkətinin yeni smartfonları haqqında məlumatlarla start verəcəm. Yadınızdadırsa, keçən il Motorola özünün Razr telefonlarının yeni doğuşuna start vermişdi. Motorola şirkəti 1993-95-ci illərin hiti olan Razr telefonlarını retro dizaynda yeni texnologiyalarla bazara gətirmişdi. 2019-cu ildə Motorola Razr telefonlarını əyilə bilən displey ilə təchiz etdi. Bəli, bazarda retro telefonlara yeni nəfəs verən Nokia şirkətindən sonra Motorola oldu. Nokia'ya nisbətən Motorola bu telefonlarda daha innovativ texnologiyalardan istifadə etmişdi. Əsas olan əyilə bilən displeydir. Motorola Razr 2019 smartfonu Android 9 sistemində çalışır. Ekran ölçülərinin 6.2 inç 876-nın 2142 piksel olan bu smartfon futuristik görünüşünün olmasına rəğmən 2019-cu ilin innovativ qadjeti sayıla bilmədi. Çünki istifadə etdiyi prosesor 2018-ci ilin Qualcomm istehsalı olan 10 nanometrli 710 çipi idi. Bu da 2019-cu ilin tələbləri ilə ayaqlaşa bilmirdi. Kameralar da ürək açan değildi. İkili 16 megapikselli kamera heç bir alıcını sevindirə bilməzdi. Lakin qiymətinə gəldikdə isə Motorola hələ də özünü 90-cı illərdə hiss edirdi. Bazara Motorola Razr $1500 qiymətə çıxarıldı. Bu smartfonda ən innovativ olan displey cihazın kosmik qiymətli olmasına səbəb olmuşdu. Bəli, innovativ və kosmik qiymətli olan Motorola Razr bazarda populyarlıq əldə etmədi. Deyəsən Motorola anladı ki, bazarda layiqli yer tutmaq üçün tək displey rol oynamır. Elə buna görə də Motorola'nın ağıllanmasından xəbər verən infosızıntılar yayılıb. Bu Motorola Edge smartfonlarıdır. Bəli, nəhayət Motorola anladı ki, bazarın tələblərinə uyğunlaşmaq üçün ilin trend texnologiyalarından istifadə etmək vacibdir. Elə buna görə də Motorola Edge Plus 865-ci əjdaha ilə təchiz ediləcək. Bundan başqa Motorola heç zaman cihazlarında olmayan stereo səslənməni Edge Plus qadjetinə tətbiq edəcək. Akkumulyatorlarının daha çox 4500 mAh olacağı da bu sızıntıda deyilir. Displeyinə gəldikdə isə Motorola yenə də maksimum trendə əməl edəcək. Lakin praktiki cəhətdən əlverişli sayılmayan şəlalə tipli AMOLED displeylərdən istifadə edəcək. Bu displeylərdən Huawei özünün P30 smartfonlarından istifadə etsə də, praktiki cəhətdən alıcılar bu displeyləri arzu edilməz toxunuşlara görə qəbul etmədi. Lakin bunun yenə də Motorola üçün mənfiyə yazmaq olmaz. Displey ölçüləri 6.167 düym Full HD Plus 2340-ın 1080 pikselə olacaq. Sızıntılara görə Motorola 2 tip Edge smartfonlarını bazara çıxaracaq. Motorola Edge və Edge Plus. Adi Edge öz Plus qardaşından chipset və kameraların icazəsi ilə fərqlənəcək. Edge Plus 865-ci əjdaha və 108 megapiksellik kamera ilə, adi Edge isə 765-ci Drakon 64 megapiksellik kamera ilə təchiz olunacaq. Edge Plus 16 GB-lıq operativ yaddaşla, 128 və ya 256 GB-lıq daimi yaddaşla təmin olunacaq. Düşünürəm ki, bu smartfonlarla Motorola 20-ci əsrin 90-cı illərinin uğurlarını özlərinə qaytara biləcək. Söhbətin əyilə bilən displeylərdən getməsini nəzərə alsaq, Samsung şirkətinin Galaxy Fold 2 smartfonlarının infosızıntılarından danışmamaq olmaz. Əyilən displeylərin trend olma dövrü 2019-cu ildən aktivləşmişdi. 2019-cu ildə Samsung və Huawei öz elastik displeyləri ilə bazara gəldi. Birinci Galaxy Fold, ikinci isə Mate X smartfonları ilə. Huawei Mate X smartfonlarının kütləvi satışının gecikməsinin səbəbi displeylərin istehsalında ləngimələr olsa da, Galaxy Fold'un displeylərində blogerlər tərəfindən istəmədən ciddi problemlərin aşkar olunması səbəb oldu. Məlum oldu ki, Samsung'un elastik displeyli texnologiyası hələ çox çiğdir. Buna görə də Galaxy Fold'da Samsung mühəndisləri incə elastik displeylərin qorunması üçün müəyyən həllər həyata keçirdi və Galaxy Fold nəhayət təqdimatdan 8 ay sonra texniki dəyişkənliklərlə bazara 2000 euroya çıxarıldı. Qiymət cəhətdən bu tip smartfonlar bazarda baha təqdim olundu. Huawei Mate X cihazlarında düzəlişlər etdi və 2020-ci ilin ilk rübündə Huawei Mate XS cihazını 2300 euroya bazarda təqdim etdi. Bəli, kaput-altı təchizatının maksimum olsa da, qiymətinin kosmik olmasına tək səbəb yeni tüplü ekranların istehsal qiymətlərinin yuxarı olması idi.
Nəhayət, Samsung Galaxy Fold seriyasının ikinci nəslini bazara çıxartmağı planlaşdırır. Bununla da Samsung S20 cihazlarından məyus olan fanatlarının sevgisini Fold 2 cihazları ilə geri qaytara biləcək. Bu haqda Samsung'un Çin bölməsinin displey şöbəsinin CEO-su olan Ross Young öz Twitter səhifəsində xəbər verib. Onun tweetində deyilir ki, Fold 2 smartfonunun ön hissəsindəki displeyin ölçüləri böyüyəcək. Yəni ki, birinci nəsil Foldların ön displeylərinin ölçülərinin 4,6 düym olması Samsung fanatlarının narazılığına səbəb olmuşdu. Buna görə də Fold 2 smartfonlarının ön displeylərində 6,2 düym və 60 Hz tezlikli AMOLED texnologiyasından istifadə olunacaq. Ön displeyin icazəsi 2267-nin 819 pikseli olacaq. Bu da smartfonu açmadan bütün məlumatların istifadəçinin çata biləcəyini göstərir. Əvvəlki info sızıntılarda Samsung'un ekran altı kamera texnologiyasından istifadə ediləcəyi deyilsə də, Ross Young bunun texnologiyanın hazır olmaması ilə təksib etdi. Bunun əvəzində Samsung Galaxy S20 cihazında istifadə etmiş olduğu ekranda dəlik texnologiyasını tətbiq edəcək. Daxili qatılan displeyin 7,59 düymlük icazəsinin 2213-ün 1689-a olacağı deyilir. Ən əsası isə bu displeyin AMOLED və 120 Hz tezlikli olması daha sevindirici haldır. Yəni ki, Fold'un birinci nəslində cızılmaya qarşı həssas olan polimer ekranlardan Samsung əl çəkir və Z Flip'də istifadə etdiyi qatlanan ultra nazik şüşə texnologiyasını Fold 2 smartfonlarında istifadə edəcək. Balaca nüans Samsung fanatlarını incidə bilər. Bu 120 Hz tezlikli daxili displeydən 60 Hz tezlikli ön displeyə keçid ola bilər. Daha bir sızıntı, Fold 2 smartfonlarında Samsung nodların əsas özəlliyi olan S Pen qələmlərinin tətbiqi olmasıdır. Bu da biznes smartfonları sevənlərin Samsung Note flanqmanlarından Fold 2-yə keçməsini ciddi düşündürə biləcək. Bazarın oyunçuları olan Huawei və başqa şirkətlərin S Pen qələmlərinin olmaması Fold 2 smartfonlarının yeni səviyyəyə qalxmasına şərait yaradacaq. Texniki göstəricilərinə gəldikdə isə Fold 2-də S20 kimi top cihazlardan istifadə olunacaq. Yaddaşının isə 512 GB və 1 TB olması nəzərdə tutulur. Qiymətlərinə gəldikdə isə bu cihazların da əvvəlki Foldlar kimi baha olacağı deyilir. Reallıq budur ki, yeni texnologiyalar ilk dövrlərdə baha təqdim olunur. Daha bir məlumatla bugünkü videonu bitirmək istərdim. Bu məlumat isə WhatsApp sosial şəbəkələrinin zənglərində olan eyni anda iştirakçı limitinin aradan qaldırılması xəbəridir. WA Beta Info resursunun verdiyi xəbərə görə 8 nəfərlik zəng limiti beta versiyalarda testdən keçirilir. Bu beta versiyanı Android sistemli telefonlara APK tipli tətbiqi quraşdırmaqla əldə etmək olar. Bu resurs WhatsApp'ın tədricən zənglərinin iştirakçı limitinin Facebook Messenger'da olduğu səviyyəyə çatdırılmasından da xəbər verir. Kanalımıza abunə olmağı unutmayın. Bildirişi də aktivləşdirin ki, yeni videolarımızı qaçırmayın. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.